Turan coğrafyasına, məhz Çin səddindən Altaya qədər əraziyə yönəlib. Biz Azərbaycanı bütövləşdirmək üçün çalışdığımız bir halda bugün Azərbaycan cəmiyyətini bu mövzulara yönləndirmək ən böyük xəyanətdir və bunun başında Cəmil Həsənli dayanır. Cəmil Həsənli cəmiyyətimizə bu mövzu ilə insanların başını qatır ki, öz ailəsi ilə olan mövzunu başını qatır ki, insanlar dövlətsiz olsunlar. İnsanlar bütövləşməsinlər. İnsanlar Qarabağ məsələsini istəməsinlər. Məhz Qərb imperializmi, Soros ailəsi, Rothschild ailəsi, Rockefeller ailəsi məhz Azərbaycanda bunu gətirir. Bu mətbuat azadlığı vasitəsilə əslində insanlara o mesajı verir. Biz buna yox deyirik. Və bu təbliğata yox deyirik. Biz Oğuzlar olaraq, Oğuzların Azərbaycan boyu olaraq buna yox deyirik. Biz 1501-ci ildə qurulan Səfəvlər İmperiyasının xüsusilə 12 Türk Oğuz boylarını birləşdirən mərkəzləşmiş Azərbaycan dövlətinin şəcərəsi olaraq, nəsli olaraq biz buna yox deyirik. Biz bütövləşəcəyik, millətləşəcəyik, dövlətləşəcəyik. Bunun qarşısını nə Cəmil Həsənli, nə onun ailəsi qarşısını ala bilməz. Və ona görə də mən bu barədə fikrimi bu cür ifadə edirəm. Cəmil Həsənli bir nümunədir, bir təhdiddir. Rusiya imperializminin Azərbaycana etdiyi təhdiddir. Yəni demək istəyir ki, sənin millətin budur, sənin xalqın budur və bununla təhdid edirlər insanlara. Və Cəmil Həsənli bunu şüurlu şəkildə edir. Şüurlu şəkildə bu məsələyə bəraət verir. Bütün onun ətrafında olan insanlar bizim bir dənə dəyərlərimizdən bir ailədir, onu da sıradan çıxarmaq. Cəmil Həsənlinin ən önündə vəzifəsidir. Öz ailəsinin timsalında sübut eləmək istəyir ki, mən Azərbaycana bunu gətirmək istəyirəm. Bu dəyərləri gətirmək istəyirəm. Biz buna müqamət göstərməliyik. Məhz Azərbaycanda bilirsiniz ki, fəlsəfənin əsas vəzifəsi məhz bu qərb fəlsəfəsinə qarşı özümüzün müqamət gücünü artırmaq. Bizim şifahi xalq ədəbiyyatımız, bizim folklorumuz bu müqamət gücünü yaradacaq qüdrətdədir. Azərbaycan dövlətinin bugün varlığını, Azərbaycan dövlətinin gücü bundadır. Və bunu heç kəs inkar eləyə bilməz, heç kəs bunu dana bilməz. Bizim çalışmalarımız, bax bizim Milli Fədalə Hərəkatı olaraq apardığımız təbliğat buna hesablanıb ki, müqamət gücü olsun, özünü müdafiə gücü olsun. Məhz Difai Hərəkatı vaxtilə Azərbaycanın çarizm imperializminə qarşı özünü müqamət gücüydüsə, bugün Azərbaycanın müstəqilliyini yadelli qüvvələrdən, yağlardan qorumaq üçün hər bir sahədə, mədəniyyətdə, ailə dəyərlərində, dövlətçilik ənənələrində bunu qoruyub saxlamaqdır. Ona görə də biz bu məsələnin şişirdilməsinin əsasında məhz bunu dayanır görürük. Və buna susmayacaq. Bu məsələni bu şəkildə qoyub gedə bilməyəcək. Və Cəmil Həsənli mütləq xalqından üzr istəməlidir. Elədiyi əməl, ailəsinin etdiyi əməl Azərbaycan xalqına, Azərbaycanın dövlətçiliyinə vurulan zərbədir. Bütün qərb mediyası yazacaq ki, məhz Cəmil Həsənli bir millət vəkili kimi bu hərəkətləri eləyib. Yəni, artıq bilirsiniz ki, onun avtoqrafiyasına qara hərflərlə, qırmızı Azərbaycan xalqına, bütün dünya artıq Azərbaycan ailəsinə, Azərbaycanın dövlətin üzərinə gələcəklər. Və bunu başa düşmək istəmirlər. Cəmil Həsənlinin ailəsi və onun ümumiyyətlə kollektivi, Milli Şuranın kollektivi bunu başa düşmək istəmir. Və bunu Azərbaycanda etmək və xüsusilə Cəmil Həsənlinin timsalında bunu etmək mənə elə gəlir ki, utanc verici bir durumdur. Niyə? Çünki Cəmil Həsənli sıravi bir adam deyil və o adam bu cür hərəkətlər eləyibsə, ailəsini bu cür hərəkətlərə təşviq eləyibsə, görün bizə qarşı nə edəcəklər. Və məqsəd odur ki, Azərbaycan-Türkiyə münasibətlərini sıradan çıxarmaq, Azərbaycanın Türk dünyasına, Avropaya inteqrasiyasını qarşısını almağa hesablanmış bir addımdır. Cəmil Həsənli öz ailəsinə bunu edirsə, görün başqalarına qarşı nə edə bilər. Və Cəmil Həsənli sıradan bir insan deyil ki, biz onun haqqında geniş şəkildə danışaq. Amma hesab edirəm ki, bu bizim Azərbaycan xalqına, Azərbaycan dövlətçiliyinə vurulan zərbədir. Çünki biz ondan başqa şey gözləyirdik. Başqa məqsədlər gözləyirdik. Və Cəmil Həsənli bunları inkar etmir. Elədiyindən peşman da deyil.
Ve tabii ki, mən düşünürəm ki, bu hadisəni Nərmin Şahmazadə də edib, Bəxtiyar Hacıyev də edib. Yəni, bir çox insanlar bu hərəkətləri etməklə əslində onu sübut etmək istəyirlər, onu göstərmək istəyirlər ki, biz sizə işğalçılığı, müstəmləkəçiliyi gətirmək istəyirik. Bizə çox güvənməyin demək istəyir. Və biz ona görə də milli mənəvi dəyərlərimizi, ailə dəyərlərimizi qoruyub saxlamalıyıq. Və inanıram ki, biz bunu qoruyub saxlayacaq və buna hüquqi qiymət veriləcək. O, başqa bir mövzu. Biz o barədə danışmırıq. Hüquqşünas deyilik ki, barədə danışaq. Amma bu hadisənin özü, nə hesab edirəm ki, biabırçılıqdır. Bu, Cəmil Əsənin ailəsi üçün biabırçılıqdır. Və utanc verici bir durumdur. Bu, Azərbaycan xalqına heç bir başucalığı gətirməyəcək. Və üzülərək deyirəm ki, bu, böyük bir sarsıntı yarattı bizim xalqımızda. Cəmiyyətimizə böyük bir sarsıntı yarattı. Və qınanılası tərəf təbii ki, Milli Şuradır. Milli Şura bunu da elədi. Daha biz onlara nə sessizci olaraq güvənimiz qaldı, nə onlara artıq inanımız qaldı. O inanımızı da öldürdü. Hörmətli Cəmil bəy. Və təbii ki, bunu başqa ölkələrdə edirlər. Başqa ölkələrdə də bu metoddan istifadə edirlər. Məhz media üzərindən, sosial şəbəkə üzərindən bunu edirlər ki, ümumiyyətlə, o ölkə haqqında bir rəy formalaşdırsın. Bu rəyi formalaşdırdı Cəmil Əsən. Demək istədi ki, Azərbaycanda ailə institutu yoxdur. Əslində elə deyil. Ailə institutu yoxdursa, necə Azərbaycan mərkəzləşmiş imperiyalar qurdu, Atabəylər imperiyasını qurdu, media imperiyasını qurdu, türk boylarını bir araya topladı və türk tayfalarını bir araya topladı. Necə bu mümkün oldu? Və türk boylarını bir araya toplaraq bir etno-mədəniyyət və bir epos yarada bildi. Necə bu oldu bu dövr? Necə olur ki, bugün Azərbaycan dövləti iki ailənin, iki şəcərənin əsli kökü Qərbi Azərbaycanlı olan Oğuz mədəniyyətindən bəhrələnmiş, məhz Naxçıvandan, Qərbi Azərbaycandan, İravan mahalından yetişmiş bir ailə ölkəni idarə edə bilir? Deməli, bu xalq istedadlı xalqdır. Bu xalq bacarıqlı xalqdır ki, bu xalqın içərisində həmin o törəyə bağlı olan insanlar yetişirlər. Və söhbət Əliyevlər və Paşayevlər ailəsindən gedir. O ailə Azərbaycan xalqına çox yüksək mədəniyyəti, yüksək intellekti bizə verib. Bütün dünyaya göstərmişik ki, bu xalq öz mədəniyyəti,